Salam, hörmətli müəllimlər. Təhsil verənlərin sertifikatlaşdırılması prosesində nəzərdə tutulmuş maarifləndirici videoların növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü mövzumuz Azərbaycan dili dövlət dili fənninə dairdir. Qonağımız isə Flora xanım Osmanovadır. Mövzumuz isə yazı üzrə iş test tapşırıqlarındadır. Salam Flora xanım, xoş gördük sizi. Salam, xoş gördük. Flora xanım, biz Təhsil TV-nin rəsmi Facebook səhifəsində bir sorğu keçirmişik və həmin sorğuya əsasən müəllimlər sırf bu fənn üzrə, yazı üzrə iş test tapşırıqlarında mövzusuna toxunulmasını istəyiblər və bununla bağlı bu test nümunələrini də nəzər salacaq. Birinci sualımız ondan ibarətdir ki, yazı ilə bağlı bacarıqların yoxlanılmasının əhəmiyyəti nədən ibarətdir? Konstitusiyamızın 21-ci maddəsi əhalinin danışdığı digər dillərin sərbəst işlədilməsi və inkişafını təmin etməklə bərabər, milli mənsubiyyətindən asılı olmayaraq vətəndaşların öz vəzifələrini məhz Azərbaycan dilində icra edəcəkləri tələbini qarşıya qoyur. Azərbaycan dili ictimai-siyasi, elmi-mədəni sahədə geniş istifadə imkanlarına malik, mükəmməl yazı mədəniyyəti olan, söz ehtiyatını daim zənginləşdirən bir dildir. Bu dildə müxtəlif bacarıqların formalaşdırılması ilk növbədə ümumtəhsil məktəblərinin öhdəsinə düşür. Təlimi digər dildə olan məktəblərdə, ümumtəhsil məktəblərində dövlət dili kimi bu dilin öyrənilməsi üçün hər cür şərait yaradılmışdır. Azərbaycan dili, dövlət dili, fənninin başlıca məqsədi də məhz bu imkanları reallaşdırmaq üçün dinləyib anlama, oxuyub anlama, danışma və yazı üzrə müxtəlif bacarıqları formalaşdırmaqdan ibarətdir. Dinləmə, oxu prosesində əldə olunan bilik və bacarıqlar yazı ünsiyyəti vasitəsilə genişləndirilərək əlaqələnir və təkmilləşir. Müasir dövrdə, xüsusən də yazılı ünsiyyətin genişləndiyi bir dövrdə informasiyanın qəbul olunması, anlaşılması və düzgün ötürülməsi məhz yazı vərdişləri ilə bağlıdır. Buna görə də sertifikatlaşdırma zamanı oxuyub anlama və dil qaydalarının tətbiq olunması ilə yanaşı yazı bacarıqlarının yoxlanılması da vacibdir. Bəs yazı üzrə hansı bacarıqlar test tapşırıqlarında yoxlanılacaq? Yazı üzrə bacarıqların yoxlanılmasına bağlı 6 test tapşırığı təqdim olunacaq. Bunlar orfoqrafik və qrammatik qaydaların tətbiq olunması ilə bağlı, yəni sözlərin yazılışı, saitlərin, samitlərin, əsas və köməkçi intiksələri ilə bağlı sözlər, mürəkkəb sözlərin, mürəkkəb adların, üslubi mövqeyindən asılı olaraq bəzi sözlərin böyük və kiçik hərflə yazılması, fonetika, leksika, qrammatika bəhsi üzrə müxtəlif dil qaydaları ilə bağlı, onların tətbiqi ilə bağlı, daha sonra ədəbi dilin normaları, onların qaydaları tətbiq olunması, ədəbi dilin normalarının pozulma məqamları ilə bağlı, mətni, yazını təkmilləşdirmək, genişləndirmək ilə bağlı, mətnin planının tərtib olunması, mətnin tərkib hissələrinin düzgün müəyyənləşdirilməsi, onların əlaqələndirilməsi ilə bağlı, yazılacaq mətnə uyğun formanın seçilməsi, xüsusən də yazılı nitq üçün durğu işarələrindən düzgün istifadə ilə bağlı test tapşırıqları təqdim olunacaq. Bunlar əsas və köməkçi intiksələri ilə bağlı, həmcins üzvlər, xitab və ara sözlər, mürəkkəb cümlə, vasitəsiz və vasitəli nitqli cümlələr, dialoglar və cümlənin sonunda işlənəcək durğu işarələri ilə bağlıdır. Xüsusən də əməli yazı nümunələrlə bağlı test tapşırığı da təqdim olunacaq. Bunlar daha çox tədrisi ümumtəhsil məktəblərində nəzərdə tutulan əməli yazı nümunələridir, yəni ərizə, akt, arayış, izahat, referat, məruzə, təqdimat, protokol və bu kimi proqramda nəzərdə tutulan əməli yazı nümunələri təqdim olunacaq, onların işlənmə məqamı və tərtib olunma üsulları ilə bağlı test tapşırıqları təqdim olunacaq. Ümumilikdə 6 test tapşırığıdır. Çox sağ olun, Flora xanım. Məncə artıq biz test tapşırıqlarının izahına keçə bilərik. Buyurun. Deməli, yazı üzrə bacarıqların təbii ki, testlərlə yoxlanılması tam mümkün deyil. Test tapşırıqlarının imkan verdiyi bacarıqlar yoxlanılır. Hansı nümunədə bütün sözlərin yazılışı düzgündür? A. Bağça mühiti uşaqlarda özünə inam yaradır. Bu cümlədə
İki məqamda orfoqrafik norma pozulub, səhv yazılıb, bağça sözü və mühit sözü. B bəndi. 22 aprel beynəlxalq yer günü ilə əlaqədar ənənəvi olaraq iməciliklər keçirilir. Bu cümlədə də iki məqamda yanlışlığa yol verilib beynəlxalq sözünün yazılışında və iməcilik sözünün yazılışında. C bəndi. Bir çox münaqişələrin, problemlərin təməlində geosiyasi ambisiyalar durur. Bu cümlədə çətinlik yaradan məqam münaqişə sözü, geosiyasi və ambisiya sözləridir ki, bu sözlərin yazılışının hər biri doğrudur. D bəndi. Hərbi xidmətdən tərxis olunanda söz vermişdik ki, müharibə olsa birlikdə döyüşlərə getməliyik. Burada tərxis sözü səhv yazılıb, təxris yox tərxis formasında yazılmalıdır. E bəndi, elm aləmində artıq sübut olunub ki, yalnız bizim kəhkəşanda milyonlarla ulduz mövcuddur. Bu cümlədə bir məqamda kəhkəşan sözünün yazılışında yanlışlığa yol verilib, beləliklə testin doğru cavabı C bəndidir. Növbəti test tapşırığı durğu işarələri ilə bağlıdır. Çıxışımda səsləndirdiyim aforizm kimyager romanından Paulo Coelho'nun ən məşhur əsərlərinin birindən idi, deyə sözünə davam etdi. Həmin əsər mənim həyatımda dərin iz qoymuşdu. Cümlənin əvvəlində tire işarəsi qoyulmalıdır. Çıxışımda səsləndirdiyim aforizm kimyager romanından kimyager əsər adı ona görə dırnaq işarəsi olmalıdır. Daha sonra gələn ifadə izah edici xarakter daşıyır, yəni əlavədir, ona görə tire işarəsi olmalıdır. Kimyager romanından tire, Paulo Coelho'nun ən məşhur əsərlərinin birindən idi. Vasitəsi nitqin bir hissəsi burada bitir, vergül, müəllif sözü işləndiyi üçün tire, deyə sözünə davam etdi müəllif nitqi, bitir, vergül, daha sonra vasitəsi nitqin işləndiyi üçün yenə tire. Həmin əsər mənim həyatımda dərin iz qoymuşdur. Bu hissədə heç bir durğu işarəsi yoxdur və cümlənin sonunda nöqtə işarəsi var. Beləliklə, durğu işarələrin ardıcıllığı A bəndindəki kimidir. Tire, dırnaqlar, tire, vergül, tire, vergül, tire. Təqdim etdiyimiz növbəti test tapşırığı yenə durğu işarəsi ilə bağlıdır. Köməkçi nitqisələrinin yazılışında, bəzi əsas nitqisələrinin yazılışında durğu işarələrinin işlənmə məqamlarına diqqət yetirmək lazımdır. Xüsusən də köməkçi nitqisələrinin yazılışı ilə bağlı. A. Həyatı sevirsənsə, zamanı öldürmə. Çünki həyat zamana bağlıdır. Səbəb bağlayıcısından sonra vergül işarəsi olmaz. B bəndi, madam ki, sülh ilə göyərər dilək, döyüşdə at çapmaq daha nə gərək? Burada madam ki, şərt bağlayıcısından sonra vergül işarəsi yanlış işlənib. C. İki sonsuz şey var, kainat və ağılsızlıq. Hərçənd ki, birincidən elə dəmin deyiləm. Cümləsində məlum qaydalara görə hərçənd ki, güzəş bağlayıcısından sonra vergül işarəsi olmaz. D bəndi, o yerdəki kiçik insanların kölgəsi böyüyür, demək o yerdə günəş batır. Bu cümlədə o yerdəki ifadəsi budaq cümləni baş cümləyə bağlayan bağlayıcı sözdür və ki burada ədaddır, ona görə durğu işarəsinə ehtiyac yoxdur. E bəndi, başqalarına hörmət etməyən təbii ki, özünə hörmət etmir. Cümləsində isə təbii ki, fikrə münasibət bildirir, təsdiq edir, ara sözdür, ona görə durğu işarəsinin işlənməsi doğrudur. Ara söz cümlənin ortasında işləndikdə hər iki tərəfindən vergül işarəsi ilə ayrılır. Beləliklə, düzgün cavab E bəndidir. Növbəti test tapşırığı ədəbi dilin normalarının yoxlanması ilə bağlıdır. Pozulma məqamı müəyyənləşdirilməlidir. Hansı nümunədə ədəb dilin norması pozulmamışdır? A. Dövlət qurumunun rəsmi mövqesini almadan bu növ məlumatlar yayılmamalıdır. Cümləsində mövqesi sözü yanlış yazılıb mövqeyi olmalıdır və rəsmi mövqesini almaq yox, rəsmi mövqeyini öyrənmədən, bilmədən söz yerində işlənməyib. Ona görə bu cümlədə həm fonetik, həm də leksik norma pozulub. B bəndi, səpimi, baxımı, yığımı o qədər də vaxt aparmayan bu məhsulun becərilməsi kəndlilər üçün həmişə əsas prioritet olub. Bu cümlədə səpin sözünün yazılışı yanlışdır, fonetik norma pozulub və əsas prioritet olub ifadəsində prioritet sözü ən mühüm fəaliyyət deməkdir, ən əsas fəaliyyət, fəaliyyətlərin əsası deməkdir. Yəni, əsas sözündən eyni anlayışdadır. Ona görə əsas sözünün də işlənməsi yersizdir. C bəndi, o,
insanları ölkəmiz inkişafa məhkumdur amalı uğrunda mübarizəyə səslədi. Bu cümlədə məhkumdur sözü məqsədə uyğun deyil və inkişaf sözündə də fonetik norma pozulub inkişaf yazılmalıdır. D. Bir sıra layihələr təhlükəsizlik qaydalarına tam uyğun olmadığı üçün qəbul edilməmişdir. Bu cümlədə bir sıra sayından sonra gələn ismin cəmdə işlənməsi doğrudur. Digər sözlərdə həm fonetik, həm də leksik norma pozuntusu müşahidə edilmir. Beləliklə, D bəndi bütün ədəb dili normalarına uyğundur. Bu kiçik kitabçada elmi məqalələr, beynəlxalq əhəmiyyətli konferans, kongres, simpoziumlardakı çıxışlar da əksini tapıb. Bu cümlədə isə kitabça sözündəki çar şəkilisi kiçiltmə məzmunu bildirir, ona görə kiçik sözünün işlənməsi uyğun deyil və kongres sözü də Azərbaycan dilinin orfoqrafi lüğətinə, ədəbi dilinin qaydalarına uyğun olaraq bir S hərfi ilə yazılmalıdır. Beləliklə, doğru cavab D bəndidir. Tünd qara hərflərlə verilmiş sözlərdən hansı fərqli halda işlənsə, cümlədəki fikir dəyişməz. Bəzən bir cümlədə sözün fərqli yazılışı, fərqli halda işlənməsi fərqli bir məna yarada bilər, anlaşmada problem törədə bilər. Ona görə yazarkən hərflərə, şəkilçilərə diqqət yetirmək lazımdır. A. Onun çertiyorcuları divardan asılmışdı və yaxud da divara asılmışdı. Səhvən, əgər yönlük halda yazılsa belə, yenə də məna dəyişmir. B. Bir neçə ildən sonra nəhayət ki, Londona getdi, fərqli halda Londondan getdi, məna dəyişir. Artıq bir aydan çoxdur ki, məktəbə bağlanıb, yəni məktəbə alışıb, məktəbi sevib və məktəb bağlanıb. Artıq bir aydan çoxdur ki, məktəb bağlanıb, tamamilə fərqli bir məna yarandı. Deyəbəndi, 5 ildən sonra işə çıxdı və 5 ildən sonra işdən çıxdı. E, bitdikdən sonra dərhal Dağıstana qaçdı və yaxud da Dağıstandan qaçdı. Məna dəyişir. Beləliklə, A bəndində sözü fərqli halda işləndikdə məna dəyişməz. Növbəti test tapşırığı plan tərtib etmək bacarığını yoxlayır. Şəhidlər ölməz, vətən bölünməz mövzusunda essenin plan bəndi ola bilməz. Məlumdur ki, plan bəndi mətnin tərkib hissələrini ümumiləşdirməlidir, mətndə əsas ifadə edən mənanı ümumiləşdirməlidir və tərkib hissələrinin ifadəsi mətnin ideyasına doğru istiqamətlənməlidir. Bu mövzuda essenin plan bəndi ola bilər yurt harayı, məzmunca uyğundur, cəsarət simvolu, bu cür essenin ideyasına istiqamətlənən ümumiləşmiş fikirdir, azad edilmiş torpaq mövzuya uyğundur, mübariz əskərlər birbaşa essenin mövzusuna, ideyasına uyğundur. C bəndindəki fikir isə, arıb pətəyinin quruluşu fikri isə mətnin ideyasına istiqamətlənmiş ümumiləşmə ola bilməz. Beləliklə, doğru cavab C bəndidir. Növbəti test tapşırığı əməli yazı nümunələrinin tərtib olunması ilə bağlıdır. Əməli yazı nümunələrinin həm məqsədi, tərtib olunma məqamı, həm də forma və üsulu bilinməlidir. Təqdim olunan test tapşırığı klaster şəklindədir. İşgüzar sənədin adı latın sözü olub məruzə etmək, məlumat vermək mənalarına uyğun gəlir. İkinci xüsusiyyət bir çox hallarda görüntülü təqdim olunmalıdır. Hər iki xüsusiyyət referata aid xüsusiyyətdir. Ona görə də birinci hissəyə uyğundur referat. Rəy isə müəyyən bir iş, əsər, kino haqqında fikir, mülahizədir. Ona görə rəy uyğun deyil. C bəndi. Seçilmiş aktual mövzu ilə bağlı toplanılan məlumatların mənbələri qeyd edilməlidir. Bəli, referat toplanmış informasiya, məlumatla bağlı tərtib olunan işgüzar sənəddir və sonda da bibliografik siyahı verilməlidir, bibliografiya verilməlidir, yəni məlumatların mənbələri qeyd olunmalıdır. D. Əsas hissədə problemin həlli verilməli, ən əsas məsələlər ümumiləşdirilməli, problemə münasibət bildirilməlidir. Ümumiyyətlə, əsas hissədə problem açıqlanır, problemin mahiyyəti açıqlanır və gəlinən nəticə isə ümumiləşmələr əsas problemin həlli və ümumiləşmələr problemə münasibət isə nəticə hissədə verilir. Ona görə D bəndi uyğun deyil, E bəndi
hər hansı bir hadisə və ya şəxsi təqdim etmək üçün yuxarı təşkilatlara verilən yazılı məlumat isə təqdimatla bağlıdır. Beləliklə, doğru cavab A bəndidir. Növbəti test tapşırığı ifadələrin cümlədə düzgün işlədilməsi ilə bağlıdır. Planlarını həyata keçirmək üçün insanlara hörmətin böyükdür. Cümləsində nöqtələrin yerinə hansı ifadələr bərpa olunsa, ədəb dilinin leksik normasına uyğun olar. Planlarını həyata keçirmək üçün can atan insanlara hörmətim böyükdür. Planlarını həyata keçirmək üçün can çəkən. Burada can çəkmək bir işi görməkdən yan keçmək, tənbəllik etmək mənasındadır, uyğun deyil. Planlarını yerinə yetirmək üçün can qoyan insanlara, yəni səy göstərən insanlara hörmətim böyükdür, uyğundur. Planlarını həyata keçirmək üçün can yandıran insanlara hörmətim böyükdür. Bu fikir də uyğundur. 5. Can bəsləyən frazoloji birləşmənin mənası isə cana yaxşı qulluq etmək mənasındadır. Verilən kontekstdə uyğun deyil. Beləliklə, doğru cavab B bəndidir. Qeyd etdiyim kimi, cümlədə sözlərin səhv yazılışı tamamilə fərqli bir fikir yarada bilər. Bu da fikrin yanlış anlaşılması ilə nəticələnər. Təqdim olmuş test tapşırığı bununla bağlıdır. Mötərizə daxilində verilmiş sözlərdən hər ikisinin işlənməsi leksik normaya uyğundur. 1. Bu qəlb gülüşlərdən təngə gəlib, yəni saxta gülüşlərdən. Bu qəlb gülüşlərdən təngə gəlib. Hər iki məna uyğundur. 2. Təəssüf ki, nəfs sırğadan da yan keçmədi, yəni tamah sırğadan da yan keçmədi. Təəssüf ki, nəfis sırğadan da, yəni incə, zərif sırğadan da yan keçmədi. Hər iki söz yazılsa, leksik norma pozulmaz, sadəcə cümlədə məna dəyişər. 3. Gəmi tərpənəndə əsir qadına getməyə icazə verdi. Burada ikinci söz uyğun gəlir, əsir sözü uyğun gələ bilməz. 4. Dükanda gördüyümüz servis bizi məmnun etdi. Yəni, qab-qacaq, xoşumuza gəldi, məmnun etdi. Dükanda gördüyümüz servis, yəni xidmət bizi məmnun etdi. Deməli, burada da hər iki söz yazıla bilər. Bu tərs zövqün təzahürüdür. Birinci söz uyğundur, lakin ikinci söz isə kontekstə uyğun deyil. Zərf çantada gözünə dəyən ilk şey idi. Yəni, məktub qoymaq üçün xüsusi bir kağız qab uyğundur. Zərif çantada gözünə dəyən ilk şey idi. Zərif, yəni incə çanta, bu da uyğundur. Beləliklə, birinci, ikinci, dördüncü və altıncı cümlədəki hər iki sözün işlənməsi leksik normaya uyğundur. Cavab B bəndidir. Ümidvarıq ki, təqdim etdiyimiz test tapşırıqları sizin üçün faydalı olacaq. Təşəkkür edirik, Fulara xan. Hörmətli müəllimlər, biz bugünlük verilişimizi yekunlaşdırırıq. Növbəti buraxılışlarda görüşənə qədər.